arvada naməlum şəxslər xəsarət yetiriblər. Nurlan Manafov və onun həyat yoldaşı Səidə Vəlizadə evdə olarkən gecə saatlarında naməlum şəxslərin hücumuna məruz qalıb. Hadisə zamanı hər iki şəxs xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Hadisə Nizami rayonu Qaraqarayev prospekti 71 ünvanında baş verib. 3 nəfər tərəfindən döyülən yaralılar dərhal təcili tibbi yardım vasitəsilə 3 saylı şəhər xəstəxanasına yerləşdirilib. Yaralıların vəziyyəti ilə bağlı həkimlər bildirdi ki, sağ budun aşağı üç təbirinin iç sətindəki kəsilmiş deşilmiş yara təxminən 1,2 cm uzunluğunda, 6-7 cm dərinliyində kəsilmiş deşilmiş yara aşkar olundu təftiş zamanı. Həkim həmçinin qeyd etdi ki, ağır xəsarətlər alan yaralıların vəziyyəti müayinələrdən sonra stabilləşib və ambulator müalicə üçün evə buraxılıb. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı Nizami rayon polis idarəsində cinayət işi açılıb araşdırma aparılır.